ve proses getdikçe vaksinlenen insanların sayı arttıkça müəyyən yumuşadılmalara da gedirilir. Hansı ki növbəti həftənin ilk gününden itibaren 8 xarici ölkənin vətəndaşları üçün hava sərhədi açılır. Rusiya ve Türkiye vətəndaşları üçün əvvəlcədən tətbiq edilən qərarın ardınca dediyimiz kimi daha 8 ölkəyə bu qaydanın şamil edilməsi ilə bağlı qərar qəbul edildi və təbii olaraq ortaya quru sərhədləri ilə bağlı bir sual çıxır. Hələ də quru sərhədlər bağlıdır. Yumuşadılmalara dair məsələlər var. Hələ biz bundan bir müddət əvvəl toylarla bağlı qərarın da, yəni məhdudiyyətin aradan qaldırılması ilə bağlı qərarın da iyunun 2-ci həftəsindən etibarən veriləcəyi ilə dair məlumatlar səsləndirilirdi. Bu barədə sizə məlumat vermişdik. Bəs növbəti mərhələdə yumuşadılma qərarları nə vaxt üçün gözlənilir? İndi biz bu məsələni ətraflı şəkildə müzakirə edəcəyik. Suallarımızı həkim Aqil Axundov cavab verəcək və Aqil həkim artıq bizimlədir, studiyamızdadır. Xoş gördük bir daha sizi. Axşamınız xeyir. Xoş gəlmisiniz. Sizin də axşamınız xeyir olsun. Aqil həkim, biz rəqəmləri çatdırdıq tamaşaçıların diqqətinə və sevindirici haldır ki, həm yoluxma sayı 2 rəqəmliyə inib, eyni zamanda artıq son həftədə 3 gün oldu ki, ölüm halı müşahidə edilmədi. Bu çox sevindirici haldır. Biz həm vaksinlənmə prosesini nəzərə alsaq, həm yoluxmaların azaldığını, ölüm hallarının azaldığını nəzərə alsaq, necə fikirləşirsiniz? Artıq quru sərhədlərinin də açılmasının vaxtı gəlib çatıb mı sizcə? Nəzər alaraq ki, doktorlar həmişə bir qədər ehtiyat edirlər, mən yenə də ehtiyat etmək məqamından çıxış eləyirdim. Çünki düzdür, bütün dünyada, tək bir Azərbaycan deyil, bütün dünyada tendensiya bunu göstərir. Hər şey enişə doğru, yəni azalmaya doğru gelir. Bütün halların hamısında, bütün ölkələrin hamısında son zamanlar bircə Rusiyanı kənar etmək şərti ilə orada bir qədər artım müşahidə olunur. Mən ilk gündən bu sözü demişəm, ilk gündən yox, daha doğrusu Hindistanda mövcud hadisələrin başlamasına qədər olaraq, çünki Hindistan ştamının gəlib çıxması bir qədər, indidən heç kəsi təlaşə salmaq istəmirəm, panik yaratmaq fikrimdə yoxdur, amma Hindistan ştamının fərq etməz hansı yol ilə, istər hava təyyarə vasitəsindən, istər quru yol, istər digər hansısa bir nəqliyyat vasitəsindən yayılması tam mümkün olan bir şeydir. Yəqin ki, fikir vermişsiniz, son 2 həftə müddəti ərzində Hindistanda gündəlik yoluxma sayı 400 mindən 60 minə qədər enib, ölüm sayı 4100-4200-dən təxminən 1200-1300 səviyyəsinə qədər enib, amma bizim üçün bu bir qədər diqqət yaradan məqam. Nəzərə alsaq ki, əgər Hindistan ştamının yoluxdurma qabiliyyəti, daha doğrusu sürəti, bizim adi bu COVID-19, noyabr-dekabrda rastlaşdığımız COVID-19-dan təxminən 6 dəfə, 7 dəfə, bəli, 6 dəfə, 7 dəfə sürətlidir. O Bakıya, Azərbaycana gəlirsə, biz hansı hadisələri yaşaya bilirik? Yəni, çəkdiyimiz bir il yarım əziyyət, çəkdiyimiz əziyyət bada gedə bilər. Amma nəzərə alsaq ki, məhdudiyyət də çıxış yolu deyil. Çünki Britaniya ştamını nəzərə alsaq, yəni, bütün tədbirlərə, məhdudiyyətlərə, sərhədlərin bağlı saxlanılmasına baxmayaraq, Britaniya ştamı tam razıyam dediklərinizdən, hava damcı yolu ilə yayılan, hava damcı yolu ilə yayılan bütün infeksiyon agentlər xüsusi bir məhdudiyyət tanımır. O baxımdan. Amma, necə deyim, yeni bir əşya alarsan, necə üstündə əsərsən, biz bir il yarım müddətində sizin şahidliyinizlə, bu studiyada, istər səhər, istər gün orta, istər axşam verilişlərində danışa-danışa, hər dəfə müəyyən bir rəqəmlərin adını çəkəcək. Bugün heç bir qadağa qoymamaq şərti ilə, heç bir karantin şərtini sərtləşdirmədən bugünkü gün üçün çox gözəl bir nəticə almışıq. Və bəlkə də biraz yekə çıxar, desəm bunu Azərbaycan Respublikasında koronavirusla mübarizə modelini bəlkə kiməsə misal da göstərmək olar. Çünki bizim rəqəmlərimiz 10 milyonluq ölkə üçün kifayət qədər belə qürur verici rəqəmlərdir. İndi o romantik hissəsini qırağa qoyaq. Məsəl üçün, təsəvvür edin, İsrail əhalisinin 80%-i vaksinasiya keçən. Bugünkü gün üçün gündəlik yoluxma sayı 22, 25, maksimum 30.
Biz təxminən ona çatırıq yavaş-yavaş. Halbuki bizim bugünkü gün üçün ölkə əhalisinin yalnız və yalnız 30% vaksinasiyadan keçib. Bax, bu baxımdan verdiyiniz sualın əvvəlinə qayıdım. Nə dərəcədə düzgün olar dedikdə, mən bir qədər ehtiyat eləyərdim. Həqiqətən də ehtiyat eləyərdim. Aldığımız nəticəni əlimizdə saxlamaq üçün. Belə. Mənim elə növbəti sualım, növbəti məhdudiyyət nə vaxt olacaq sual idi. Növbəti məhdudiyyət Allah eləsin olmasın, istəmirəm. Hamı doğrudan da bezib, yorulub və o istər-istəməz bu mövzuya dair danışmaq digər insanlarda bir negativ qıcıq yaradır. Və doktorlar bu işdən daha çox beziblər. Yəni biz onu eşitdikcə özümüz daha pis oluruz. Avtomatik olaraq pis assosiasiya yaranır. Bir mənalı şəkildə pis assosiasiya yaranır. Bəzi insanlar düşünür ki, biz onları qorxuzuruq. Bax, burada bu adi bir çıxış eləmi, adi bir veriliş, adi bir fikir mübadiləsi, adi bir danışıq. Biz bunu qoyub başqa bir şeyini danışmalıq. Amma indi daha çox insan onu istəyirdi ki, biz burada toydan daha çox danışaq. Nəinki hər hansı bir qadağadan və yaxud da ki, mən durum deyim ki, bundan sonra nə COVID olacaq, nə pandemiya, nə başqa şey, amma mümkünsüz, yəni o hər şeyin nəzarət altında saxlayanda müşahidə edəndə bunu görürük. Yumuşadılmalara gedilməsi nə vaxt ola bilər, növbəti mərhələ? Baxın, gəlin belə başlayalım. Bir vətəndaş olaraq mövqeyimi bilmək istəyirsə, mən indi istəyirəm olsun. Bəs həkim olaraq? Amma doktor olaraq, gərək ki, bu studiyada birinci dəfə yıl, bir il bundan öncə, iyun-iyul ayları idi, çıxış eləyəndə. Onda belə bir söz demişdim ki, Johns Hopkins Universiteti hətta pandemiyanın 2-3 ayından sonra bir araşdırma aparmışdı və o araşdırma nəticəsində belə bir fikir irəli sürmüşdü ki, biz pandemiyaya son o vaxt deyəcəyik ki, dünya əhalisinin 70%, dünya əhalisinin 70%-i bu hər bir ölkə əhalisinin 70% deməkdir. Azərbaycanda bizim 70%-imizin sayı 7 milyon. 7 milyon İstər xəstələnim sağalmalıdır və yaxud da vaksinasiya olunmalıdır. İndi nəzərə alsaq ki, 3 milyon vaksinasiya olunub, 335 min bizim xəstəmiz olmuşdur. Nəzərə alaraq ki, hamı test verməyib, o xüsusən də çətin vaxtlarda tibbin təbabətin yükləndiyi məqamda, o 335 mini 1 milyon saymaq olar. Hesab eləyək ki, 4 milyonumuz artıq virusdan kontakta olduğu yerdə qalan 6 milyondan heç olmasa 3 milyonu yenə də vaksinasiya olunmalıdır. Gündəlik say həqiqətən də 40 min. Bu çox böyük nəticədir, çox gözəl nəticədir. Bu qaydada davam eləsə, 2-3 aydan sonra biz 5 milyonumuz vaksinasiya olundu desək, nə mutlu bizə. Ondan sonra mən elə fikirləşirəm ki, ixtiyari bir kütləvi tədbirlərə açılış vermək olar. Biz vaksinasiya ilə bağlı, heç nə də qalmayıb. Yəni, praktik olaraq hər yer açılıb. Ölkə daxilində olan bütün yumuşalmaların hamısı aparılır. Yalnız və yalnız adını toy dediyimiz hər hansı bir böyük restorana getdikcə orada bir 100 adam görür, eləmi? Olur. Bəlkə də 100 olmaz, 80 olur. Həyatında oturur mu, içində oturur mu? Olur. Amma adını o toy dediyimiz, yəni iki nəslin yığışıb bir süfrə arxasında əyləşməsi hələ ki icazə verilmir. Bir də Allah ölənlərə rəhmət eləsin, yas mərasimlə. Və kafe restoranların gecə saat 12-dən sonra işləməməsinə dair məhdudiyyət də hələ də qüvvədədir. Bu məhdudiyyət aradan götürülməyib. Düzdür, məhdudiyyətlərin hələ ki tərəfdarı olduğunuzu bildirdiniz, amma bəs bu məhdudiyyətlə bağlı necə? Mən çox üzr istəyirəm, 12-dən gec qalan deyiləm, işlə qala bilərəm, yalnız və yalnız. Məlumatınız yoxsa biz deyək, 12-dən sonra bəli, məhdudiyyət var, kafelər 0-0-dan salması ilə filan desibeldən yuxarı çıxan səslə olan Şadlıq saraylarından söhbət getmir. Kafe və restoranlardan söhbət gedir. Bu məhdudiyyət hələ də qüvvədədir. Yox, bu məhdudiyyəti yığışdırmaq olar mənə fikirləşirəm ki, niyə? Çünki 10 doların fəaliyyətinə icazə verilib. Gün orta, axşam 6-da mı 100 nəfər oturdu, yoxsa gecə 1-də mi 100 nəfər oturdu? Bu elə bir böyük problemdir. Bir vətəndaş olaraq mən də elə fikirləm. Yəqin ki, növbəti mərhələdə biz bu istiqamətdə yumuşalmamız gərək. Bir söz deyilsə, hamı bunu söz... Niyə toy olmaz? Toy olmaz, niyə toy olmaz? Azərbaycan toyu, eyni zamanda o yas mərasimində də ayırt o söz, bir mənalı şəkildə öpüşməkdən başlayır. Əgər toyda 500 nəfər adam yığışıbsa, orada onların hamısı bir-birlərindən bir neçə dəfə öpüşəcək.
Bu çox sıx kontakt deməkdir. Və virusun yayılmasının bir mənalı şəkildə şərait yaradan bir şeydir. Amma adi bir restoranda bir-birini tanımayan 100 nəfər əyləşirsə, orada belə bir şey risk daha aşağıdır. Toyda olarkən risk. Və bir də mən yəqin ki, bunu qeyd eləməliyəm. Mən elə fikirləşirəm ki, ölkə rəhbərliyi də bu fikirdə. Nə qədər ki, şəhidlərin ili çıxmayıb an, toyların belə ürəkdən icazəsinə getmək bir qədər bizim mental xüsusiyyətlərimizə ziddir. Bu mənim düşüncəm. Aqədə kimi, biraz əvvəl kafe və restoranların saat 12-yə qədər işləməsinə dair danışdınız. Və bunun sırf epidemioloji baxımından bir baxsaq. Saat 12-yə qədər işləsin, biraz əvvəl qeyd etdiniz ki, o qədər prinsipial fərq yoxdur. Epidemioloji baxımından necə fikirləşirsiniz? Olsun 12 olmasın, tutaq ki, axşam gecə saat 3 olsun, səhər saat 5 olsun ya da sutka ərzində olsun. Burada fərq nədən ibarət ola bilər ki, yəni biz şəxsən mən özüm üçün də bunun məntiqi izahını başa düşmək istəyirəm. Əgər epidemik rejimə hal-hazır ki, gün üçün operativ qərargah tərəfindən qoyulmuş qaydalara riayət edəcəklərsə, saatın elə bir əhəmiyyəti yox. Yəni, deyirəm, toy deyil, sadəcə təsadüfi insanların yığışdığı bir məkan olaraq. İndi burada axı bir tək əksepsemik məqamlar yoxdur, təhlükəsizlik məqamları var, söhbət ictimai əsayişin qorunmasına əlaqədar təhlükəsizlik deyirəm. Hansı ki, əvvəllər də var idi. Bir mənalı şəkildə bütün məqamların hamısını üst-üstə yığmaq lazımdır. Ola bilir ki, bəlkə o baxımdan, amma ki, 12-dən səhər saat 7-yə qədər yatmayacaqsan sən. Sən öz rejimini pozmuş olursan, nə xəbər imiş ki? Öyle. Və biz bir qədər əvvəl danışdıq sizlə, sadəcə məhdudiyyətlərlə bağlı məsələlərdən danışırdıq deyə üzərindən keçdik. Vaksinasiya ilə bağlı müəyyən siz toxundunuz, amma istərdim bir qədər detallı danışaq. Çünki yumşaldılmalara əsas zəmin yaradan, əsas səbəblərdən, belə gətirib çıxaran səbəblərdən biri də vaksinasiyanın nə qədər sürətli aparılmalısıdır və hansı ki, müəyyən məhdudiyyətlərin vaksin olunmayan və yaxud da vaksin pasportu, immunitet pasportu olmayan şəxslərə hələ də tətbiq ediləcəyini biz nəzərə alsaq, müəyyən qədər burada sürətlənmə gördük, müşahidə etdik. Amma ümumilikdə sizcə vəziyyət necədir hazırda? Mən elə fikirləşirəm ki, bugünkü gün üçün çox böyük fərq var. Yanvar ayının 18-dən başlanıb. Yanvar ayının 18-də və belə deyək, elə yanvar ayının özündə doktorlara verilən suallarla, yəni ki, hər hansı bir şəkildə fərq etməz kim. İstər qəbulda olan pasiyentlər, istər qohum əqrəbə, istər yaxın dostanış, hamısı bərabər qaydada əvvəlcə belə bir tendensiya yaranmışdı. Sən bizə necə kömək eləyə bilərsən ki, biz vaksinasiya olmayalım? Belə nəfəsimi çəkib belə qalırdım ki, bu nə sual idi, haradan çıxdı bu, sən nə haqqında fikirləşirsən, bəyəm ömrü boyu vaksinasiya olunmamışıq ki, mənim anadan olduğum ölkədə, sizdən asılı olaraq o ölkənin adı Azərbaycan Sovet Sosialist Respublikası idi. Bugün biz Azərbaycan Demokratik Respublikasında yaşayırıq. Mənim anadan olduğum ölkədə vaksinasiya prosesi başlayırdı doğum evində ikən. Hər hansı bir vaksinasiya prosesi. İndi mən yaşda olanların o təbii çiçək vaksinasiyası indiyə qədər yeri durur. BCG deyilən bir vaksina var idi. Yəni ki, bunların hamısı olunda gəlirdi. Və bu inkarçılar az idi. Bu haqda ümumiyyət etibarilən danışılmırdı. Bilirsiniz, bu nəyə bənziyir daha çox? Bax, elə bilin ki, bir kollektivsiz, təxminən burada bir 20 nəfər insan işləyir. Onun 18-i müəyyən hansıya bir münasibətdədir. Yerdə qalan 2 nəfər hər hansı bir səbəbdən fərqlənmək istəyirəm, bu haqda məlumatım azdır və yaxud da ki, digər bu kimi səbəblərdən tam ayrı bir fikir söylüyürlər. Sovet İttifaqı dağılıb yerində digər azad dediyimiz demokratik ölkələr əmələ gəlmə ərəfəsində o, istər təhsildə, istər təbabətdə müəyyən bir boşluqlar yarandı və bu inkarçılar müəyyən absurd fikirlər bildirməyə başladılar. Nəslimizi kəsmək istəyirlər. Nəyə görəsə belə bir düşüncə tərzi var ki, vaksin bizim genetikamızda müəyyən bir dəyişiklik törədəcək. Vaksinin nə olduğunu bilən, hansı qaydada təsir etdiyini bilən və nə üçün olduğunu bilən insan heç vaxt bunu deməyəcək. Və sonradan o çip haqqında olan bir fikir əmələ gəldi ki, bizə çip yerləşdirirlər,
Bilmem onu eşitmişsiniz yoksa yok. Mən sözünüzü bir qədər belə ən böyük təcrübəm son 2 həftə müddət ərzində ondan ibarət olub. Vaksin vurulan adamın yanında telefonun bluetoothunu açırlar. Və bir misal da çəkim. Qəpiyi qoyurlar, qəpiyi yuyur. Doğru, o qəpiyi yox, qəpiyi ötdü. O bir ay bundan qabaq idi. İndi isə bu, yəni ki, bax görürsən orada bir kod yazılıb. Belə özümüzün fikirləşib ilah bəbədir gəl. Axı kiminsə bizə ziyan eləmək düşüncəsi olsaydı, bu qədər pul töküb bu vaksini niyə hazırlayırdılar ki? Biznes marağı var. Onsuz da xəstəlik insanlara ziyan verə-verə öldürəni öldürürdü, əziyyət çəkəni kimsə xəstəxanada yatırdı, kimsə bir ay xəstəxanada yatırdı, süni tənəffüs apardı. Heç bu vaksini eləməzdilər. Bunun da bütün məsələlər həll olunub gedərdi. Amma fakt olaraq, bugünkü gün gözümüzün qarşısında yanvarın 18-dən başlanmış vaksinansa nəticəsində heç bir karantin şərtini sərtləşdirmədən bütün ölkələrdən, başda İsrail olmaq şərtinə, onlar hamıdan tez başladı, hamıdan tez qutardı. Eyni zamanda Azərbaycan onlardan biridir. Hamısından deyil, amma biridir. Yəni növbəyə düşsələr biridir. Heç bir sərtləşmə aparmadan xəstə sayı iki rəqəmli ədədə düşüb, ölüm sayı isə belə deyək ki, 1, 3, yəni o da bir rəqəmli ədəddədir. Bəzi vaxtı isə heç olmur. Nəyin hesabına oldu bu? Yumuşaldılar, yumuşaldılar, bütün prosedurlar yerinə yetirildi. Nə ki, bağlanmışdı, qapanmışdı, onların hamısını praktik olaraq yumuşaldılar və mollar açıldı, metro açıldı. Mən həmişə metro üçün bir qədər daha çox ehtiyat edirdim, amma metronun açılması. Bu nə deməkdir? Operativ qərargahda bir əmniyyət var ki, bundan artıq olmayacaq. Əgər vaksinasiyanın sürəti bu qaydada davam eləsə, ona görə olmayacaq. Və bu da, belə demək mümkünsə, kör-kör görüyor, bugünkü gün üçün gözümüzün qabağındadır. Müsbət, çox böyük bir sıçrayışdır, həddindən artıq dərəcədə. Kimlərə eləmək olmaz? Yəni ki, bugün isə o sualı verirlər. Yəni, əks sualı verirlər daha çox. Yaxınlar, qohumlar, dostlanışlar, əhatə dairəsi. Necə eləyim ki, vaksinasiya olunum? Və onda biz bu sualı veririk. Əgər sənin hamilə deyilsənsə, uşaq əmizdirən anı deyilsin, zaha qadın deyilsənsə, hamiləliyi planlaşdırmırsansə, bu təbbin protokolunun cümlələr, yəni ki, özümdən heç nə uydurmam, tibb müəssisəsi tərəfindən təsdiq olunmuş allergiya reaksiyası olan insanlar. Yəni ki, hansı ki... Bunlara olmaz. Olmaz. Bunlara olmaz. Bir mənalı şey. Bütün insanlara, digərlərinə. Digərlərinə. İndi bir məqam var, bir söz deyim ya, o bir qədər bizim mətbəximiz. Əgər bir insan, bax, bu dəqiqə hal-hazırda xəstədirsə, müəyyən bir problemi var. Xəstəxanada yatır, müalicə olunur, əməliyyat olunur, və illaxı, və illaxı. Məlum məsələdir ki, bunun müddəti var, Allah şəfa versin, tez sağalsın, dursun ayağa, üstündən də bir 10 gündür bıraxsın, yenə geçsin vaksinasiyasını eləsin. Əgər mənim yuxarıda saydığım bu şərtlər yoxdursa. Bəli, bəli. Yəni ki, bu belə. Bəs çox qısa olaraq sizdən qarşıda vaxtımız yavaş-yavaş bitir. Əməliyyat olunmuş insan, tutaq ki, burundan əməliyyat olunur və yaxud da digər bir əməliyyat keçirib. O bir müddətdən, nə qədər müddət keçməlidir üstündən ki, vaksinasiyadan keçsin, yoxsa ümumiyyətlə gedə bilər? Biz belə söz işlədirik, əmək qabiliyyəti bərpa olunandan sonra. Bərpa olunan, Bərpa olunandan sonra yenə eləsin vaksinasiyasını, heç bir problem olmadan. İxtiyarı tək bir burun deyil. İxtiyarı bir əməliyyatdan sonra bunu etmək mümkün. Aqrəkim, biz isə təşəkkür edirik qonağa gəldiyiniz üçün. Bu dəfə də, bundan əvvəlki dəfələrdə də, keçən ildə olduğu kimi, bir çox maraqlı nüanslara toxunduz və ictimaiyyətə də, bizə də maraqlı məqamlar barədə, faktlara əsaslanan məqamlar barədə ətraflı məlumat verdiniz. Çox sağ olun. Əziz tamaşaçılar, bir daha gedirəm. Studiyamızın qonağı həkim Aqil Axundov idi. Biz onunla koronavirus pandemiyası, məhdudiyyətlər, yumuşaldılmalar, vaksinasiya prosesi nə etmək lazımdır, bundan sonra sərin gedişatı necə ola bilər və biz necə oldu ki, bu səviyyəyə gəlib çatdıq ki, bir sıra məhdudiyyətlər yumuşaldıldı və bundan sonra hansı istiqamətdə getməliyik, bu sualların cavabına Aqil həkimdən ətraflı şəkildə aldıq.